Azadlığın dadı. Səsləndirir Orxan Adgözəl. Əgər qəlbin səni insanların qayğısına qalmağa səsləyirsə, sən uğur qazanacaqsan. Maya Angeloy. Bu xalis şok idi məni Kaliforniyadakı Prizanton Federal İslah Müəssisəsindən Kentucky-dəki Lexington Qadın İslah Müəssisəsinə dustaqlarla daim ağzına dək dolu olan və öz qəddar mühiti ilə pis az çıxarmış məşhur həbsxanaya köçürdülər. 8 ay qabaq məni atamın biznesinə aid bir iş üzrə mühakim etmiş və dəmir barmaqlıqlar arxasına göndərmişdilər. Lap uşaq çağlarımdan atam məni həmişə qorxu ürkü içində saxlayır, başıma yüz oqqa açıb hər cür təqqirlərə əl atırdı. Həm fiziki, həm mənəvi, həm də seksual baxımdan. Və bir dəfə o mənə ailə biznesində anamın yerini tutmağı təklif edəndə mənə az qala 5 yaşlı qızcığazın sadəlöv gözləri ilə ona acizanə itaətkarlıqla baxdım. Və əmin oldum ki, mənim müqavimət göstərmək üçün heç bir gücüm və kömək ummağa heç bir yerim yoxdur. Atamın iradəsinə zidd getməyi mən ağlıma belə gətirmirdim. Və bir neçə aydan sonra Federal Tədqiqatlar Bürosundan bizə adamlar gəlib soruşanda ki, bəs filan-filan sənədlərdəki imzalar sənə məxsusdur. Onda mən belə cavab verdim, bəli. Bunlar mənim imzamdır, atamın imzası deyil. Başqa sözlə, atamın hansısa cinayətinə görə məsuliyyəti öz üzərimə götürdüm və nəticədə ciddi rejimlə həbsxanaya düşdüm. Amma həbsxanaya qədər mən imkan tapıb uğursuz ailələr üçün olan terapevt qrupuna yazıla bilmişdim və burada öz psixoloji uşaqlıq zədəmin müalicəsinə başlamışdım. Daimi hoqqaların, təqqirlərin uşaq psixologiyasına necə təsir etdiyini mənə başa salmışdılar. Demişdilər ki, bu hallarda baş vermiş travmaların bəzilərini sağaltmaq mümkündür. Terapevt qrupundakı işin sayəsində yavaş-yavaş anlamağa başladım ki, məni əhatə edən mühitdəki hərc-mərclik mənim şuurumdakı hərc-mərcliyin inkiyasıdır. Ona görə də mən özümü dəyişdirmək qərarına gəldim. Həqiqət və müdriklik dolu kitablar oxumağa, əslində kim olduğumu özümü xatırlatmaq üçün dəstik kəlamı sayılan affirmasiyalar yazmağa başladım və hər dəfə beynimdə atamın səsi uğuldayanda ki, sən heç kimsən, sən cılız və miskinsən, mən dərhal o səsi Tanrının səsi ilə batırırdım. Sən mənim istəyili körpəmsən. Həbsxanada peyda olandan sonra mən fikrin gücü, düşüncənin təlqini ilə öz həyatımı günbəgün addım-addım dəyişdirməyə davam edirdim. Belə ki, mənə şey-şeylərimi yığışdırmaq əmri veriləndə ağlıma gələn birinci olmuşdu ki, yəqin məni nisbətən mülayim rejimlə həbsxanaya keçirərlər. Həbsxanadan qaçışın qarşısını almaq üçün adətən mühafizəçilər dustaqlara onları nə zaman və hara köçürməyə hazırlaşdıqlarını demirlər. Amma nəyə görəsə əmin idim ki, mən sərt rejimlə həbsxanadan daha yumşaq şəraitli həbsxanaya keçirilməyə layiqəm və ona görə də qəfildən Lexington kimi bir həbsxanaya düşməyə məni əməlli başlı şoka saldı. Əvvəlcə mənə çox dəhşətli və qorxunc oldu, amma bunun ardınca həmin o xoşbəxt məqamlardan biri baş verdi. O məqam ki, sən Tanrının ovucunun içində olduğunu dərk edirsən. Belə ki, məni yaşayış bölməsinə gətirdilər. Bu həbsxananın yaşayış bölmələrinə Kentucky ştatının kolorisini əks etdirən məzəli adlar verilmişdi. Məsələn, Bluegrass. Yəni, ayrıq otu. Lakin məni yerləşdirdikləri yer Renesans adlanırdı ki, bunun da mənası dirçəli şeydi. Və mən bunun Tanrı tərəfindən göndərilmiş xoş bir əlamət olduğuna inandım. Əmin idim ki, bu məhz belədir. Ona eyham vuruldu ki, həqiqi ruhi dirçəliş üçün məni hələ çox dərslər almalıyam. Ertəsi gün mən təmir inşaat briqadasındakı iş yerinə təyinat aldım. Biz döşəmələri sürtüb parıldadır divarlara, divar kağızı yapışdırır, piltə düzür, digər işlər görür, bir sözlə azıldığa çıxandan sonra karımıza gələ biləcək vərdişlərə yələnirdik. Bizim həbsxana nəzarətçimiz Mr. Lear bizə inşaat peşələri öyrədirdi. Mr. Lear şən və xeyirxalq adam idi və bu cəhətləri ilə digər həbsxana xidmətçilərindən kəskin fərqlənirdi. Adətən həbsxana sakinləri ilə personal arasındakı qarşılıqlı anlaşma yalnız iki qayda əsasında tənzimlənir.
Dustaqlar həbsxana nəzarətçisinə etibar eləmir. Həbsxana nəzarətçisi də Dustağın bircə sözünə də inanmır, amma Mr. Lear nəsə başqa cür adam idi. Onunla münasibət tamam ayrı cür idi. O istəyirdi ki, bizim günlərimiz təkcə səmərəli deyil, həm də şən keçsin. Yox, o heç bir təlimatı pozmurdu. Sadəcə bizim həyatımızı təqqir və qərəzlə zəhərləməyə çalışmırdı. Mr. Lear-ə fikir verəndə mən bir neçə dəfə görmüşdüm ki, o mənə sanki müəyyən anlaşılmazlıqla baxır. Məsələ orasında idi ki, mən Kanzasdan olan adi evdar əyalət qadınına oxşayırdım. Əslində elə belə də vardı, nəsə həbsxanaya uyuşmurdu. Bura mənim yerim deyildi. Bircə dəfə yaxınlıqda dustaqlar olmayan vaxt Mr. Lear qəfildən soruşdu. Qulaq as görüm, sənin həbsxanada nə işin var? Bura necə düşmüsən? Və mən ona hamısını olduğu kimi danışdım. O məni axıracan dinlədi və soruşdu ki, mənim atam da dəmir barmaqlılar arxasındadır. Mən cavab verdim ki, yox, çünki atamın əleyhinə heç bir dəlil yox idi. Bundan başqa mən düzgün ifadə verəndə qardaşlarım və bacılarım atamın tərəfini saxladılar. Qəti surətdə bildirdilər ki, güya mən atama şər atıram. Mr. Lear-in gözlərində qəzəb parıldadı. O soruşdu, bütün bu haqsızlıqdan sonra sən özünü burada necə xoşbəxt hiss edə bilirsin? Və mən ona son vaxtlar dərk etməyə başladığım sadə həqiqətlərdən danışdım. Düşüncələrimi onunla bölüşdüm. Məsələn, dedim ki, xoşbəxtlik və dincilik bizim daxilimizdədir. Mən Mr. Lear-ə azadlıq sözünün dərin mənasını izah etdim və başa salmağa çalışdım ki, hər bir insan həyatda nəyə inanırsa, onu da alır, məhz inandığı şeyi əldə edir, lakin bundan ötürü ürəkdən inanmalısın. Sonra mən Mr. Lear-ə bir neçə sual verdim. Soruşdum ki, belə bir iş, hər gün dustaqlara nəsə öyrətmək və dustaqlar nə işləmək, nə də oxumaq istəməyəndə çalışıb onları işə cəlb etmək onu yormur. Qəzəb və məyusluqla dolu olan belə bir yerdə uzaqlarda olmağı ürəkdən arzu edən adamlarla işləyə-işləyə eyni zamanda şən və xeyrxalq qalmaq ona necə müəssər olur? Mr. Lear etiraf etdi ki, bu həqiqətən də asan iş deyil və o əlbəttə başqa bir işə üstünlük verərdi, lakin heç demə vaxtı ilə Mr. Lear hərbi xidmətçi olmaq istəyirmiş. Amma o öz arzusuna doğru addım atmağa qəti qərar verə bilməyib. Çünki həbsxanada nəzarətçi işi sabitlik vəd edirdi, ona isə arvadını və uşaqlarını təmin etmək lazım idi. Mən cavab verdim ki, əgər bu arzunun gerçəkləşməsi mümkün olmasaydı, onun qəlbində hərbi xidmətçi olmaq arzusu heç əzəldən doğulmazdı. Bir halda ki, onun içində bu istək doğulmuşdu, deməli onun gerçəkləşməsi də mümkün olardı. Dedim ki, öz arzusuna çata bilər və əlavə etdim ki, biz hamımız bu və ya digər şəkildə dustaqlarıq hələ öz həbsxanasında. Bizim aramızda bu cür söhbətlər bir neçə həftə ərzində davam elədi. Mənim Mr. Lear-ə etibarım artmışdı. Mən inanırdım ki, bu nəzarətçidən qorxmaya bilərəm. O məni söz eşitməməkdə günahlandırıb, həyatdakı uğursuzluğunun acığını məndən çıxmaz keyfinə düşəndə heç bir səbəb olmadan mənə əlavə işlərlə yükləməz. Yaxud heç nədən səbəbsiz yerə karserə salmaz, necə ki, həbsxanlarda belə hallar tez-tez baş verir və xüsusən də qadın məhbəslərində. Ona görə də siz mənim halımı təsəvvür edə bilərsinizmi ki, bir dəfə Mr. Lear mənə yaxınlaşıb heç bir səbəb olmadan qəfildən qəzəblə üstümə çığıranda mən necə acılar və istirablar keçirdim. Mrs. Rogoff, tələb edirəm ki, siz mənim kabinetimə gedib orada səliqə-səhman yaradasınız. Stelajların hamısı bircə-bircə boşaldılmalı və təmizlənməlidir. Özünüz də rəflərdəki bütün əşyaları yığışdırmamış oradan çıxmağa cəsarət etməyin. Mən bilmirdim ki, Mr. Lear-ə hansı hərəkətimlə acıqlandırmışdı. Amma əlbəttə ki, əmrə tabə olmağa məcbur idim. Odur ki, baş üstə ser deyib xəcalət və alçalmadan qovrula-qovrula onun kabinetinə yollandım. Onun bu hərəkəti mənə bərk toxunmuşdu. Axı mən fikirləşdim ki, o heç də başqaları kimi deyil. Fikirləşdim ki, bu vaxtacan biz səmimi söhbət edirik, ürəkdən danışırıq. Əslində, heç demə, mən ondan ötürü hamı kimi adi məhbuslardan biriyəm. Mr. Lear qapını mənim arxamca bağlayıb, dəhlizdə kiminsə gəlib-gəlmədiyinə baxmaq üçün bayır tərəfdə qaldı. Mən gözümün yaşını silib, stelajlara nəzər saldım və dərhal da üzümdə təbəssüm peyda oldu. Bütün rəflər boş və təmiz idi, yalnız onların birində dəymiş qıpqırmızı pomidor və duz qabı vardı. Mr. Lear bilirdi ki, mən təxminən bir ildir məhbəsdəyim və bütün bu müddətdə bir dəfə də olsun təzə pomidor yeməmişəm. O öz bağından mənə pomidor dərmişdi və mənə intizam naryadı vermişdi ki, mən pomidordan dadıb ləzzət ala bilim. Beləcə mən öz həyatımda ən dadlı pomidoru yedim.
Bu sadə xeyirxahlıq təzahürünün nəzarətçinin mənə filan nömrəli məhbus kimi deyil, canlı insan kimi yanaşması mənəvi sağalmağımın yolunda mənə çox kömək oldu. Mən artıq dəqiq bilirdim ki, həbsxanaya gəlməyim qətiyyən təsadüf deyil. Məhbəs mənə imkan vermişdi ki, ən dərinliyidəki uşaqlıq zədəmi sağaltmaqla o biri zədələrin sağalmasına təkan verə bilim. Həbsxanadan azad olunan bəri misterləri görməmişəm. Amma mən hər dəfə öz bostanımdan pomidor dərərkən daim onu xatırlayıram. Çox ümid edirəm ki, hazırda eynən mənim kimi misterləri də azaddır. Barbara Rogoff.